Oyundan belə mən o proqramı pozdum. 17 kilometr təxminən belə bir yol idi. 4 manat nə qədər. Bakı şəhər sakini Zahar Novruzov kanalımıza müraciətində mövcud taksi şirkətlərinin daşınma qiymətlərinin çox aşağı olmasından şikayətçidir. Onun sözlərinə görə şirkətlər arasında olan rəqabət qiymətlərin enməsinə gətirib çıxarıb. Əsasən bu ucuzlaşmaya səbəb olan Maxim, Omega, Xan Taksi kimi adlarla fəaliyyət göstərən, lakin bir mərkəzdən idarə olunan şirkətlərdir. Maşınlar yaxşıdsa, ən yaxşı qiymət verilən şirkətlərdə yazılıb. Kimin maşınları mənimki kimi isə Alababat şirkətləri yazılıb. Məndən də aşağı şirkətləri yazılıb. Ən pis halda 011, 06, 07-si olanlar mütləq və mütləq şəkildə yapışırlar Maximdən, Omega'dan, Xan Taksidən. Maxim də Omega'da, Xan Taksidə hal-hazırda bazarda müştəri yığmaq üçün qiymətləri olduqca salır aşağı. Və bilir ki, o sürücülər onu qaçıb getməyəcək. Məsəl üçün, normal bir şirkətdə bunu belə eləsələr, bazarda normal şirkətlər var da, onlar qiyməti salsalar, məsəl üçün, mən kimi sürücülər dərhal qaçıb gedəcək başqa şirkət. Amma bunlar bilirlər ki, sürücülər getməyəcək, qaçan yerlər yoxdur. İstədikləri vaxt, istədiyi qiyməti tətbiq edə bilərlər. Ümumiyyətlə, sürücülərin əksəriyyəti ən adi, sadə bir şey elə bilmirlər. Getdikləri yolun benzin xərci nə qədər tutur, maşının amortizasiya xərcləri nə qədər tutur, bu insan gün ərzində nə qədər vaxt itirir, bu pulun qarşılığında, bu saatda, bu probkada, məsəl üçün, bu vaxtlar ərzində, bu kilometrə, bu qiyməti getməyini dəyirmi, dəymirmi, bunların əksəriyyəti heç biri başını salmır. Bir dənə onu bilirlər ki, səhərdən axşamadan sifariş olsun, bunlar geçsinlər. Amma elə deyil. Məsələn, normal sürücülər hamısı necə edir? Baxır qiymətə. Mən məsəl üçün gün ərzində elə vaxt olur ki, demək olar ki, 10 dənə sifarişdən ancaq 3-ün yerinə yetirəm. Baxıram sifarişə, görürəm ki, sifarişin qiyməti düzgün təyin olunur. Mən zəng vurub operatora onu başa sala bilmirəm. Ona görə də o sifarişi götürmürəm. Lazım olan istiqamətlərə hərəkət edirəm. Bu da axırı nəyə gətirib çıxardır? Bazarda hal-hazırda sayısız şirkət var. Mən hətta işitmişəm 70-ə yaxın şirkət. Deməli, hardan başladı bu? Əvvəl açıldı bir şirkət, sonra ikinci şirkət. Sonra o birinci şirkətin sürücüləri işitdilər ki, ikinci şirkətdə batdı qiymətlər, yəni iş var. Hə, mən də ora yazılıb. Belə-belə üçüncü, dördüncü, beşinci, altıncı şirkətlər yarandı. Deməli, yol hərəkəti haqqında göstərir ki, taksinin çağırılma haqqı manat yarım, birdən 5 kilometrə edən 70 qəpik, sonra 15 kilometrə edən səhv eləmirəmsə 60 qəpik, uzun kilometrajlar 50 qəpik hesablanmalıdır. Amma bugün heç yerində 50 qəpik hesablanmır. Taksi şirkəti var ki, hətta 28 qəpik hesablayır və özdəki 14%, 17% yarım, 20% çıxan şirkətlər var. Və bu şirkətlərin də bəziləri hətta xarici şirkətlərdir. Heç bizim şirkətlər deyil, məsəl üçün, Türkiyədən qovulmuş Uber kimi bir şirkət var, Bakıda fəaliyyət göstərir. Maxim kimi bir şirkət var, hansı ki, Rusiyanın özündə belə onu sevmirlər. Hətta onun özündə çıxarmaq istəyirlər. Çünki çox bərbad bir vəziyyətdədir xidmətləri. Demək olar ki, əksər maşınlarda çox köhnə. Mən onların müştərilərinin nəsəsi ilə, bu işlədiyim şirkətdə elə bir ki, onlar sipariş verilmə bizi ilə gedirlər. Nəsəsi danışır ki, dəhşətdir valla. 45 dəqiqə bir görürsən, deyəmdə özləyirsən, Maximin bir görürsən ki, komfort seçmişəm, bir dənə 07 gəlir. Yəni, müraciət eləmişik, bunaya müraciət eləmişik, Maximin özündən müraciət eləmişik. Getdi bizə açıq-aşkar olan müdiri dedi ki, xoşunuz deyil, işləməyin. Biz sizi burada zorla saxlamırıq. Yəni, şirkətlər hal-hazırda taksi sürücülərindən çox istifadə edirlər, çox düşünürlər. Hal-hazırdakı gündə, bugünkü gündə, yəni amortizasiya xərclərini heç cür ödəmək olmur. Bugünkü gündə ayın 5-i, may ayının 5-i, 2020-ci ildə. Sürücülər Maxim şirkətini boykot edirlər. Deməli, nə edirlər? Sürücülər Maxim şirkətindən sifariş götürüb getmirlər. Yəni, proqramı bağlı saxlayıb işləmirlər. Bugün mən sənin üçün işləməyəcəyəm. Bax, bu fikirlə sürücülərimiz yəni qoşulub bu boykota ki, bugün işləməyə. Bir günlük ən azından Maximi boykot eləyək ki, bunlar tədbir görsünlər. Biz gedəndə o danışanda, onun danışığından yəni belə başa düşdüm ki, yəni deyir, xoşdursa işləyin, xoş deyilsə işləməyin. Nəinki bir dənə, 100 dənə sürücü buradan şirkətdən çıxsa da, bizim heç nə təsir eləmir, dəyişmir.
Amma halbuki o şirkətlərin, o sürücülərinin heç bir əmək müqaviləsi yox. Heç bir iş şərtləri yox. Sürücülərin əksəri fərqlənmə almır. Mən o Maxim şirkətinin proqramını yazdım bir dəfə. Bir dəfə yazdım, onlar balansa 1 manat sərf edin, mənimsə pul qoyurlar. Yəni hədiyə kimi işə qoyurlar. Mən ilk sifarişi oradan götürdüyünü apardım. Yanımda deyil, 4 manat nə qədər yazmışdı. 10 nəsə kilometr yola. Sərf edin, mənimsə 16 yoxsa 17 kilometrə. Sadəcə olaraq onu da götürməyəcəkdim. O bəzi şoförlərin sözü olmasın, yol üstü idi deyənə götürdüm. Düz elə mən elə bir ki, çıxdığım yerdən, düz elə mən gedəcəyim yerə gedirdim. Məcbur idim elə bir ki, bir yer buradan həmən yerə gedməyə. Bu da elə bir düz həmən, mənim bəxtimdən həmən dayandığım yerdən həmən yerə də gedirdi. Və o müştərini də götürdüm, sözün öz balansına da pul vurmamışdım, elə öz balansından istifadə elədim. O ilə belə mən o proqramı pozdum. 17 kilometr təxminən belə bir yol idi, 4 manat nə qədər.